Salam. Kanal 10 gündəlik xəbərlər proqramını izləyirsiniz. Bakıda yenidən işıqların sönməsinin səbəbləri məlum oldu. Erməni əsirlərlə Azərbaycanlı girovların dəyişdirilmə prosesi gedə bilər. Qarabağ Azadlıq Təşkilatına mitinq keçirməyə icazə vermədilər. Bu gün bunlardan danışırıq. Bizimlə qalın. Bu həftənin ən çox danışılan mövzularından biri küçədə qolu sınmış qadının yol süpürməsi oldu. Daha sonra qadını bəzi dövlət televiziyalarına çıxarıb məlumatı təksib etməyə çalışdılar. Bu gün isə Nazirlik açıqlama verərək qeyd edib ki, həmin xanım yaşayışından narazı deyil. Son günlər qolu sarıqlı şəkildə Bakı küçələrinin birində təsərrüfat işləri ilə məşğul olduğu iddia olunan və yayılan fotosu ictimaiyyət arasında rezonans doğuran yaşlı xanımın sosial müdafiəsi ilə bağlı çoxsaylı suallar gəlməkdədir. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı deyib. O qeyd edib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun əməkdaşları 77 yaşlı qadın Alaverdova Nedia Mamedova ilə görüşərək onunla söhbət aparıblar. Məlumat üçün bildirim ki, 1941-ci il təvəllüdlü Nelya Alaverdova 1997-ci ilin 5 may tarixindən yaşa görə əmək pensiyaçısıdır və hazırda 208,57 manat məbləğində aylıq əmək pensiyası alır. İşlədiyi mənzil kommunal təsərrüfat birliyindən isə ayda 200 manatdan çox əmək haqqı alır. Nazirliyin əməkdaşları Alaverdovanın daimi yaşayış yerinin olmaması səbəbindən ona Dövlət Sosial Müdafiə Fondunun pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsində dövlət himayəsində yaşamağı təklif ediblər. Həmin müəssisədə müasir tələblərə uyğun yaşayış şəraiti mövcuddur. Lakin Alaverdova bundan imtina edib, hazırki məskunlaşdığı yerdən narazı olmadığını bildirib. Bundan başqa, Alaverdovaya heç olmasa yaşadığı ünvanda ev işlərinə köməkliyi üçün sosial xidmət işçiləri tərəfindən səyyar formada daimi sosial xidmət göstərilməsi təklif edilib. Ancaq xanım bu təklifi də qəbul etməyib. 77 yaşlı olmasına baxmayaraq öz-özünə qulluq edə bildiyini deyib. Nazirlik rəsmisi bu məsələdə kütləvi informasiya nümayəndələrinin, xüsusilə ictimai televiziya kanalının xüsusi həssaslığını yüksək qiymətləndirdiyini əlavə edib. Bakıda yenidən işıqların sönməsinin səbəbləri bilindi. Azərenerji bu barədə məlumat verib. Şimal elektrik stansiyasının iş rejimində son günlər heç bir dəyişikliyi baş verməyib. Bu barədə Azərenerji Açıq Səhmdar Cəmiyyətindən dünən Bakının bəzi ərazilərində elektrik enerjisinin kəsilməsinə aydınlıq gətirərkən bildirilib. 20 iyul 2018-ci il tarixdə saat 22:20-də Bakının Əhmədli qəsəbəsindəki ərazisində naməlum səbəbdən 1 və 2 sayılı 8-ci kilometr və Həzi Aslanov yüksək gərginlikli elektrik verilişi xətlərində eyni zamanda qısa qapanma nəticəsində naqillərin qırılması hadisəsi baş verib. Nəticədə Nizami və Xətai rayonlarının istehlakçılarının az bir hissəsinə ehtiyat qida mənbəyinə keçmək üçün operativ əməliyyat aparmağa sərf olunan vaxt müddətində elektrik enerjisinə məhdudiyyət vermək məcburiyyəti yaranıb. Bu zaman Bakı şəhərinin elektrik enerjisi təminatında güc çatışmazlığı olmayıb. Mərdəkan qəsəbəsində yerləşən Şimal elektrik stansiyasının dayanması haqqında yayılan informasiyalar həqiqəti əks etdirmir. Ümumiyyətlə Şimal elektrik stansiyası iş rejimində son günlər heç bir dəyişikliyi baş verməyib deyə məlumatda qeyd olunub. Ekspert İlham bəy isə deyir ki, bu işıq stansiyalarını istifadə etməyəcəkdinizsə, dövlət nəyə görə bunları tikmişdi? İlham bəy, iyulun 3-də Azərbaycanda işıq kəsintisi yaşandı və Azərişıq məlumat yayaraq bunu yüklənməklə əlaqələndirdi. Siz necə fikirləşirsiniz? Azərbaycanda elektrik enerjisinin kəsintisinə səbəb nə idi? Bunun səbəbi demək çox çətindir, yox, ümumiyyətlə mümkünsüzdür demək. Çünki gərək o prosesin içərisində olasandır, biləsən ki, bu hansı səbəbdən baş verir. İkinci bir tərəfdən də Azərenerjinin rəsmi məlumatına görə onun 36 elektrik stansiyası var balansında. Bu elektrik stansiyaları, istilik elektrik stansiyaları, su elektrik stansiyaları və kiçik su elektrik stansiyalarına bölünür. Bundan əlavə onların 14-ü böyük həcmli elektrik stansiyalarına aid edilir. Və bu böyük elektrik stansiyalarından yalnız biri Mingəçevir su elektrik stansiyası hidroelektrik stansiyadır. Digərləri istilik elektrik stansiyalarına aid edilir.
Əgər digər tərəfdən də Mingəçevir Kaskadında orada 2800 megavatlıq bir güc toplanıb. Və bu təqribən götürsək Azərbaycanda ümumi gücün, yəni bu elektrik stansiyalarının ümumi gücü bu 4100 megavatdan artıq. Yəni hətta Mingəçevirdəki hər iki elektrik stansiyası sıradan çıxsaydı belə, yenə yerdə qalan elektrik stansiyaları Azərbaycandakı demək həm əhalinin, həm sənayenin, həm digər sektorların fəaliyyətini müəyyən dərəcədə saxlamağa imkan verərdilər. Yəni, enerji kollapsı yaşanmazdı. Biz görürük ki, dünən baş verən hadisə, özü də gecə saatlarında baş verən hadisə qısa bir zamanda bütün ölkədə həyata itiriz etdi. İndi siz ola bilsin məlumatınız yoxdur. Bugün saat 6-dan Azərbaycan yeni bir enerji kollapsı ilə üzləşir. Hal-hazırda mən öz eyvanımda durmuşam və Bakı şəhəri necə dünən gecə vaxtlarındaydı, bax, indi də o cür zülmətin içərisindədir. Nə bir sənaye obyekti, nə bir evdə işıq yox. Və bugün ondan da dəhşətli bir hadisəni yaşayırıq. Ona görə ki, əgər gecə vaxtı dünən birə işləmiş bu hadisə baş vermişdi və metro işləmirdi, indi insanlar metroda qalmışdılar. Və Bakı Şəhər Nəqliyyat Departamenti indi insanları demək avtobuslarla özü də pulsuz onların daşımasını təmin edir. Bu vəziyyət nə qədər vaxt davam edir? Yəni, artıq neçə saatdır? Bu, təqribən saat 6-dan davam edir. Bax, bu saat 6-dan ölkədə faktiki olaraq heç bir enerji yoxdur. Yenidən, bax, belə bir vəziyyətdədir. Əgər Azərenerji öz arşını ilə ölçüb hamını inandırmağa çalışmaq istəyirsə ki, bu orada hansısa yarım stansiyanın nasazlığı ilə əlaqədərdir və orada açılma ilə bağlıdır, belədirsə və bu, mən bilmirəm kimləri aldatmaq istəyirlər, onun masqabını nəyə görə demək kiçiltmək istəyirlər, heç zaman Azərbaycan bir dəfə belə bir hadisəni yaşayıb. Bu 2002-ci ilin iyul ayının 13-də olub. Ancaq Azərbaycan onun üstündən 16 il keçib. Kifayət qədər ötən dövrdə elektrik stansiyaları tikilib və şaxələndirilib həm ölkənin şimalında, həm mərkəzində, yəni Abşeron yarımadasında 5 elektrik stansiyası hal-hazırda fəaliyyət göstərir. Həm Cənub bölgəsində, istər Astarada, istər Şirvan şəhərində, özüdəki Qafqazın ən modern özlərinin dili ilə deyək 8 megavatlıq bir elektrik stansiyası tikilir. Və bunlardan istifadə etməmək sadəcə onları sual yaranır ki, məntiqi sual. Və sonda siz onların nəyə inşa etmişsiniz? Bizcə Abşeron yarımadasında 1400 megavatlıq hasılat gücü olan elektrostansiyalar var. Növbəti xəbərə keçməmişdən öncə nəzərinizə çatdıraq ki, kanalımızın gündəlik xəbərlərindən və ölkədə baş verən bütün proseslərdən vaxtında və obyektiv şəkildə xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olduqdan sonra bildiriş butonunu da açmağı unutmayın. Dəstək olmaq üçün canlı yayımızı paylaşa bilərsiniz.
Bugün Qarabağ Azadlıq Təşkilatının miting keçirməyə nəzərdə tutulmuşdu, ancaq hökumət miting keçirməyə icazə vermədi. Bu səbəbdən təşkilat Müsavat Partiyasının qərargahında mətbuat konferansı keçirib. Edirdi. O proseslərin gedişində bir dəfə divanın icrasında hesab edildi ki, belə bir fikrimiz var, Qarabağ Azadlıq Hərəkatını bərpa edirik Qarabağ Azadlıq Təşkilatı formasında. O dedi ki, çox ağır bir işin altına girirsiniz. Dedim, bilirik, Qarabağ məsələsi asan məsələ deyil. Dedi, onun ağırlığı o məsələnin özündən də başqa. Ondadır ki, sizi sağdan da, soldan da, yuxarıdan da, aşağıdan da vuracaqlar. Ona hazırsınız, gelirsiniz bu işə. Biz bu neçə illərdir, 25 illərdir onu biz görmüşük. Bu günləri burada bir toplantı keçiririk, iqtidar nümayəndələri, iqtidar adamları Facebook-da yazacaqlar və yaxud yazırlar ki, Akif Nağıl müxalifətlə bir yerdə hakimiyyətə qarşı nəsə hazırlayır. Müxalifətin bizi sevməyən, bizlə olmayan hissəsi yazacaq ki, nəşə bu hakimiyyətdən sifariş alıbdır, cəmaat da yığıb başına görün hara aparacaqdır. Yəni, onların hamısını biz görmüşük, indən sonra da görəcəyik. Nə qədər təzik olur olsa, artıq keçmiş o təziklərdən. Azərbaycan siyasi ictimai mühətində elə adamlar var ki, onları hakimiyyətlə başa düşür ki, artıq təzik eləməyə mənası yoxdur. Onların tutanlara fikirləşirək, bunları tutum saxlayım, yoxsa bıraxım. Tutan bilmir ki, tutandan sonra cəmiyyətdə, dünyada rezonans yaranır ki, Qarabağa görə falan gəzləri tutublar. Tutmayanlar deyir ki, bunlar gedirlər, sakin oturmurlar. Dəfələrlə görmüşük, ermənilər Bakıya gələndə. Bizi tuturlar, başında, hansısa bölmədə saxlayırlar. Telefonla, rasiyyə danışırlar, buraxaq saxlayaq, buraxaq saxlayaq. 100 dənə fikir dəyişir orada. Saxlasalar, bütün mətbuat yazacaq ki, Qarabağ yürü falan keçirlər. Buraxırlar, xahiş edir ki, xahiş edir ki, bura yazsın, gelib də aksiyayı keçirməyəcək. Bura yaz, sənə buraxaq. Deyirəm, sənə buraxaq, kim geri keçirəcək? İstəyirsən, buraxaq, özür bilərsən. Ona görə də o təsirlər olacaqdır. Burada oturan insanlar da dəmir kimi möhkəmləniblər o təsirlərin altında. Narahat olmayayım. Mən istəyərdim ki, Tural bəy fikrini bildirsin. Sonra Razi bəyə söz verəcəm, Ferman bəyə söz verəcəm. İnci bilirsiniz ki, küsmək zədi yoxdur ki? Yox, yox. Sizin verəcəm, sizin verəcəm. 9 il, bu kişi 9 il hamızın əvəzindən yatırdı. Daha ara gedəcək. Təşəkkür edirəm. Mən çıxış eləmək fikrimdə deyildim, amma yenə də Qarabağ məsələsinə əslində hakimiyyətin bu qədər belə deyək, həssas yanaşmasının özünün əsası var. Azərbaycanda bütün hakimiyyət dəyişiklikləri Qarabağ üzərindən olub. İstər Ayaz Mütəllibovun getməyi, istər Elçi bəyə qarşı, istər Heydər Əliyevin gəlməyi, yəni bütün siyasi oyunların başında siyasi dəyişikliklərin səbəbi Qarabağ olub. Və bugün artıq 25-26 ildir bizim cəmiyyət paramparçadır. İstər siyasi baxımdan, istər dini baxımdan. Cəmiyyətimizi birləşdirən yeganə bir amil var, Qarabağ. Və ona görə də hakimiyyət bu məsələdə, tutalım Akif bəyin mitinglə bağlı belə deyək, müraciətinə nə hə deyə bilir, nə yox deyə bilir. Təkcə erməni problemi yoxdur. Bu ölkə bütövlükdə həm də bir yəhudi dövlətidir, balaca. Heç bundan danışmağa heç bəzən heç imkan da olmur. Ölkəni bir azca mən bir o vaxtı bir kitab tərcümə eləmişdim. Bir də baxdım ölkənin hər yerindən yəhudilər adamın üstünə hücum edir. Dedim ki, yəhudi dövlətindən mi yaşayırıq, erməni dövlətindən mi yaşayırıq? Yəni, milli məsələlər o dərəcədə qabarıqdır ki, indi lap qabarıq. Və bütün bunun müqabilində nə olur? Türkiyədə mübarizə aparmaq biraz asandır. Niyə? Çünki ülkücü taban var, milliyyətçi taban var. Avropada mübarizə aparmaq asandır, çünki orada müəyyən bir quruluşlar var, dərin dövlət anlayışı var. Azərbaycanda dövlət anlayışının bütün əlamətləri ortadan qaldırılır. Dəhşət bu. Nə dərin dövlət, nə filan. Biz bugün müharibə elan edirik, sabah bizim Genelkurmay Başkanı Moskvadan xəbər verir. Biz bu haqda çox danışa bilərik təbii ki, amma mən Qarabağ Qarabağın azadlığı olunda miting əslində olmalıydı bugün. Biz əslində o mitingin əvəzinə burada söhbət edirik. Və biz danışmışdıq ki, bura yüzlərlə adam gəlsin, həddindən çox adam gəlsin, biz həm də hakimiyyətə onu nümayiş etdirək. Bugün bura adamların gəlişi ürək açan deyil. Amma mən o fikrinə razıyam ki, ardıcıl və məqsədli şəkildə Qarabağ məsələsinin üzərinə getmək lazımdır. Görün biz nə qədər işin altında qalmışıq. Görün bizə keçmişdən nə qədər ağır miraslar qaldı.
Farsla, Fars şovinizmlə vuruşmalıyıq, Rusla, Rus şovinizmlə vuruşmalıyıq. Bu dayandı olduğumuz saytlarımızı qorumalıyıq, ölkədə qalmalıyıq, ölkədən getməməliyik, gedənlərlə bir yerdə həmrəy olmalıyıq, nə bilim, nə işlər görməliyik. İndi pul məsələsi ortaya gəldi. Ermənilər 1860-cı illərdən erməni fondunu yaradıb. Yahudilər 2000 ildir Yahudi fondunu yaradıblar və bütün dünyanı o pulla satın alınmışdır. Biz niyə qorxuruq? Ona görə qorxuruq ki, biz həmişə pulda yığıldıq. Meydan hərəkatında pul yığıldı, getdi, qızıllar getdi, brilliantlar getdi Azərbaycan xalqının. Ona görə qorxuruq. Amma pul təbii ki, lazımdır. O pulla yaxşı rəftar eləsək, təbii ki, lazımdır. Həmin o diplomat çox narahat halda deyirdi ki, ermənilər o qədər güclüdür ki, dünyanın hər yerində. Ermənilərin o qədər pulu var ki, dünyanın hər yerində. Yahudilər deməyə ehtiyac yoxdur. Bakıda intihar edən gənc qızın görüntüləri yayılıb. İntihar yoxsa suiqəst maraqlı məqamlar ortaya çıxır. Xəbər verdiyimiz kimi iyulun 17-si səhər saatlarında Bakı şəhəri Yasamal rayonu Əhmədov küçəsində yerləşən Şərur MTK-ya məxsus binada intihar hadisəsi baş verib. 5-ci Yasamal ev 1-də yaşayan 2000-ci il təvəllüdlü Nərgiz Vəliyeva Əhmədov küçəsindəki 24B saylı binanın 17-ci mərtəbəsindən özünü atıb. Hadisədən sonra intiharla bağlı müxtəlif fərziyyələr irəli sürülürdü. Buna səbəb isə intihar edən qızın yarıçılpaq olması idi. Yayılan yeni görüntülərdən bəlli olub ki, intihar edən 18 yaşlı Nərgiz yerə düşən zaman mənzillərdən birinə məxsus kondisionerə çırpılıb. Bu zaman onun paltarının bir hissəsi cırılıb. Həmin paltar sonradan maddi sübut kimi istintaq orqanı tərəfindən götürülüb. Azərbaycan ordusunun ələ keçirdiyi erməni kəşfiyyatçıları ilə Azərbaycan hərbiçiləri dəyişdirilə bilər. Arsen Baqdasaryan 2014-cü il dekabrın 26-sında saat 15 radələrində qoşunların təmas xəttini keçərək Azərbaycan Silahlı Qüvvələrinin müdafiə mövqeylərində piyadə əleyhinə minaları Azərbaycan hərbi qulluqçularının daha çox gedib gəldiyi səngər yollarına yerləşdirib. Geri qayıtmaq istəyərkən əsir götürülüb. Daha bir erməni kəşfiyyatçı Karen Kazaryan isə bu günlərdə Qazax rayonu istiqamətində Azərbaycan mövqeylərini keçməyə çalışarkən əsir götürülüb. Karen Kazaryan artıq İntaqa ifadədə verib. O, ilkin ifadəsində peşəkar hərbi kəşfiyyatçı olduğunu etiraf edib. Məqsədinin Azərbaycan sərhəd kəndlərində təxribat törətmək olduğunu deyib. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova dedi ki, erməni əsir Karen Kazaryanla görüş üçün hazırda əlaqədar təşkilatlarla danışıqlar aparırlar. Erməni tərəfi isə Beynəlxalq Qızıl Xaç Komitəsinin Ermənistan bürosu ilə danışıqlara başlayıb. Armen Baqdasaryan 4 ildir ki, girov götürülmüş azərbaycanlılar Dilqəm Əsgərov və Şahbaz Quliyevlə dəyişdirilməsi ilə bağlı müraciətə məhəl qoymayan Ermənistanın Karen Kazaryanla bağlı mövqeyi bir qədər fərqlidir. Azərbaycanda saxlanılan iki erməni kəşfiyyatçı olduqlarını ölkəmizdə cinayət törətmək məqsədlərini etiraf ediblər. Erməni girovluğunda olan Dilqəm Əsgərov və Şahbaz Quliyev isə erməni işğalında olan dədə-baba yurdlarını ziyarət edərkən girov götürülüblər. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından Dilqəm Əsgərov və Şahbaz Quliyevin Azərbaycanda saxlanılan erməni diversantlarla dəyişdirilməsi istiqamətində işlərin aparıldığı deyilir. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.